dünyanın aparıcı ekoloji şirkətinin nümayəndələri Azərbaycana səfər edib. 2012-ci il noyabrın 21-də Azərbaycan metanol şirkətinin dəvəti ilə Böyük Britaniyanın dünya miqyaslı erim, təbii sərvətlərin idarə olunması üzrə aparıcı ekoloji şirkətinin nümayəndələri Azərbaycana səfər etmişlər. Qonaqlar səfər zamanı Qaradağda yerləşən AzMeCo şirkətinə məxsus metanol zavodunu ziyarət etmiş və paytaxtda keçirilən Xəzər ətraf mühit üçün texnologiyalar, 3-cü beynəlxalq ətraf mühit sərgisində iştirak edən şirkətin stendində olmuşlar. Sərgi zamanı erim şirkətinin ətraf mühit məsələləri üzrə texniki direktorları Cənab Glenn Petit və Cənab Doug Anderson yerli televiziya kanallarına müsahibə verərək metanol iqtisadiyyatı və metanol zavodunun ekoloji cəhətdən əlverişli tərəfləri haqda danışmışlar. Qonaqlar Azərbaycanda ilk və yeganə olan AzMeCo metanol layihəsinin yüksək templə inkişaf edən Azərbaycan iqtisadiyyatına mühüm töhfə verəcəyini qeyd etmişlər. Daha sonra Erim şirkətinin nümayəndələrinin iştirakı ilə Azərbaycan Neft Kimya Prosesləri İnstitutunda yerli alimlər, ziyalılar və əlaqədar dövlət qurumlarının nümayəndələri ilə maraqlı görüş keçirilmişdi. Görüş zamanı qonaqlar metanol istehsalı və ətraf mühitin mühafizəsi məsələlərində təqdimatla çıxış edərək tədbir iştirakçılarının suallarına cavab vermişlər. Böyük Britaniyanın Erim, Təbii Sərvətlərin İdarə Olunması Şirkəti ətraf mühitin mühafizəsi, sağlamlıq, təhlükəsizlik, risk, sosial məsələlər üzrə məsləhət xidmətlərini və təbii sərvətlərin səmərəli istifadəsi ilə bağlı xidmətlər göstərən dünya miqyaslı aparıcı təşkilatdır. Təşkilat dünyanın 39 ölkə və regionunda 4700 nəfərdən artıq işçinin çalışdığı 140 ofisə malikdir. Son 5 il ərzində Erim şirkəti Global Fortune 500 siyahısına daxil olan ən iri şirkətlərin 50%-dən çoxu ilə əməkdaşlıq edib və müasir dövrdə dünyanın qarşısında getdikcə daha da kəskin sürətdə duran təbii sərvətlərin səmərəli istifadəsi və dayanıqlı inkişaf məsələlərinin başa düşülməsində və idarə olunmasında onlara yardım etmişdi. AzMeCo 2007-ci ildə Azərbaycanda təsisçi və operator kimi neft-kimya layihələrinə investisiya qoymaq məqsədi ilə təsis edilmişdi. Şirkət Azərbaycanda iri layihələrin hazırlanması, həyata keçirilməsi və maliyyələşdirilməsi sahəsində tam olaraq özəlləşdirilmişdi. AzMeCo Xəzər Övsəsində Beynəlxalq Hidrokarbon İnvestisiyalar Portfelinə layiq olaraq Azərbaycanda baş investisiya planını, Qaradağ metanol zavodunun tikinti planını hazırlamışdı. Hazırda şirkətin Qaradağ rayonu ərazisində yerləşən metanol zavodunun tikinti işləri başa çatmışdı və sazlama işləri həyata keçirilir. Zavodun məhsul istehsalına başlaması 2013-cü ilin əvvəlinə planlaşdırılır.